günləri ancaq yeməklə yatmaqla keçib. Şübhəsiz ki, stol olmağının ən pis şərtlərindən biri odur ki, insan pulsuz olduğuna görə hər şeyi yemək istəyir. Baxa biləcəksən, hər bir şeyin dadına baxırsan. Ona görə də hər gün belə hər şeydən yeyərək yaşayıram. Belə bir şey eləmək istəyirəm, yəni türklərin, Azərbaycanların dillərinin fərqi var. Yəni belə bir məşhur anekdot var, Habibana bir sok ver. Elə yaranan problem idi, mən onu şəxsən öz üzərimdə yoxlamaq istəyirəm. Ona görə üç qardaşımızdan onu soruşacağım. Baba açmıyor. Tamam. Merhaba abi. Merhaba. Abi bana bir sok. Ne abi? Pulsuz istirahat, aslında ne istirahatdır ki? Ah, kaldım lan. Burada olduğum iki gün ərzində öyrəndiyim bir sıra şeylər var, onları sizinlə bölüşmək istəyirəm. Birincisi odur ki, pulunuzu heç vaxt aeroportda xırdalamayın. Yəni gözləyin, otelə gəlib oteldə xırdalasız daha sərf eləyər. Çünki oteldə 5 lira itirirsinizsə, aeroportda 30 liraya yaxın itirəcəksiniz. Yəni sırf Antalya'dan gedir söhbət. Bir də avtobusla harası gedəcəksinizsə, məsləhət olardı ki, belə müvəqqəti gediş kartları var, 10 liradır. 10 liraya alırsınız, içində 4 gediş olur. Həmçinin bu kartları sonradan artırma eləmək olur, 40 liraya qədər artırmaq olur. Başqa cür, yəni biz dünənlər gedəndə xahişlə, minnətlə, yəni avtobusda olanlarda pul verərək gedirdik, düzdür. Həmişə kömək eləyirlər, amma həmişə müraciət eləmək olmaz. Hələlik öyrəndiklərim bu qədərdir. Yəni nəsə bir sizə kömək eləyə biləcək bir şey öyrənə bilsəm, paylaşacağam. İndi mən Antalya'nın ən böyük ticaret mərkəzlərindən biri olan Mart Antalya'dayım. Əslində seçim çoxdur, yəni bir çox dükanlar, bir çox brend mallar burada var. Hətta Mango'nun kişilər üçün olan versiyasını tapdım, yəni dükanda tapdım. Amma manat düşdüyündən əlimizi cibimizə elə də şəxsinə sala bilmiyor. Qiymətlərdə fərq var, yəni yenə də ucuzdur, Bakı qiymətlərindən ucuzdur. Ümumi götürəndə isə manatın kursunun bizə verdiyi bir cəsarətsizliyi var.